Yerin 160 metr dərinliyində 47 otaq, kafe, kitabxana, mağaza. Eyni anda 128 pasiyentin müalicəsi üçün nəzərdə tutulan sözün əsl mənasında duzdan dünya. Bu səliqəli otaqlar, bu tərtəmiz çarpayılar, otel nömrəsi deyil. Bura sağlamlıq mərkəzinin palatalarından biridir. Və bura elə bir palatadır ki, divarları duz, tavanı duz, döşəməsi duzdan ibarətdir. Ötən əsrin ikinci yarısının əvvəllərində dünya təbabət elminə bronxial asmalı xəstələrin Kars mağaralarında, duz şaxtalarında müalicəsinin yüksək effekt verdiyi məlum olub. Duz mədənlərində natrium və xlor ionları üstünlük təşkil etdiyindən o ağciyər bronx xəstəliklərinin müalicəsinə olduqca müsbət təsir göstərir. Naxçıvana kim gəlirsə, qeyri-adi bir yer olduğundan bura, mütləq bura gəlir. Bir 15-20 nəfər adam tanıyıram ki, bəlkə bura bir 30 dəfə gəlir. Heç bir şikayəti yoxdur. Əvvəllər olur. Lakin canın qədrini bildiyindən ildə bir dəfə gəlir, 10 gün qalır, çıxır gedir. Bu 10 günün ömrü azı 10 il uzatdığı haqda deyilənlər tibb elmində təsdiqini tapmış faktdır. Hətta bu faktda yunanca spilioterapiya, yəni mağara müalicəsi adını veriblər. Duz şaxtası şəraitində aparılan müalicə İtaliya, Macaristan, Polşa, Almaniya, Ukrayna, Rumıniya və s. kimi ölkələrdə geniş yayılıb. Şaxta şəraitində ilk dəfə müalicə hələ 1871-ci ildə İtaliyanın Florensiya şəhərinin yaxınlığında revmatik poliartritə tutulmuş xəstələrdə aparılıb. Bizdə isə yeganə belə mərkəz Duzdağdır. Oğlumun allergistik bronxiti var, ona görə müalicəyə gəlmişik. Üçüncü ildir gəlirsin? İkinci ildir. Xeyrini görür. 2019-da gəlmişdi, sonra pandemiya düşdü, indi yenə gəlmişik. Bəs xeyrini görürsünüzmü? Bəli, bəli, çox xeyri olur. Əvvəl, məsələn, öskürəndə çox boğulurdu. İndi uca artıq o yoxdur. Öskürür, tez də keçir. Naxçıvanın Duzdağının mikroklimatında natrium və xlor ionları üstünlük təşkil edir. Şaxta 1979-cu ildən fəaliyyət göstərir. Fizioterapiya mərkəzi dəniz səviyyəsindən 1173 metr hündürlükdə fəaliyyət göstərir. Mərkəzin yeraltı şöbəsi Naxçıvan şəhərindən 12 kilometr aralıda, Duz mədənində girişdən 300 metr məsafədə 110 metr dərinlikdə 9 işlənmiş strikdə yerləşir. Duzdağ sağlamlıq üçün, gəzmək və görmək, Naxçıvana gəlmək üçün daha bir səbəbdir. Ayşəm Rüstəmova, Xalid Əliyev, ASTV Xəbər.